Dövlət Film Fondunda əməkdar incəsənət xadimi, görkəmli kinorejissor Əli Səttar Atıkşıyevin 110 illiyi nəzər olunan xatirə gecəsi keçirilib. Əməkdar incəsənət xadimi Əli Səttar Atakişiyevin xatirə işığına toplaşanlar əvvəlcə Dövlət Film Fondunun foyesində onun həyat yaradıcılığından bəhs edən foto sərgiyə baxdılar. Elə sənətkarlar var ki, onlar cismən aramızda olmasalar da yaratdıqları sənət inciləri daim xatırlanır və onları yaşadır. Məhz Əli Səttar Atakişiyev də belə sənətkarlar sırasındadır. Əməkdar incəsənət xadiminin operator olduğu filmlər onun parlaq istedad sahibi olmasından xəbər verir. Bu sözlər Əli Səttar Atakişiyevin xatirə gecəsində səsləndirildi. Əməkdar incəsənət xadimi Cəmil Quliyev onun sənət dünyasına nəzər salaraq dedi ki, Əli Səttar Atakişiyev daha çox kinorejissor kimi tanınıb. Onun quruluş verdiyi Bir Qalanın Sirri, Sehirli Xalat, Qərib Cinlər Diyarında, Bizim Küçə, İstintak Davam Edir kimi macera filmləri indi də sevə-sevə izlənilir. Digər qonaqlar da Əli Səttar Atakişiyevin yaradıcılığının özünəməxsusluğu ilə seçildiyini diqqətə çatdırdılar. Bildirildi ki, o daha çox dramatik qəhrəmanlıq üslubu və macera mövzusunda olan filmlərə üstünlüyü verib. Operator olduğu O Olmasın Bu Olsun kinokomediyası, Uzaq Sahillərdə dramatik macera filmi bu gündə tamaşaçılarda böyük maraq oyadır. Anı mərasimində mərhum sənətkarın çəkdiyi filmlərdən fraqmentlər, onun yaradıcılığına əsr olunan videoçaq da təqdim olundu. Pərvan İmanova, Mədəniyyət Xəbərləri.